Cənab Prezidentimiz İlham Əliyevin rəhbərliyi altında millətimizin və dövlətimizin qazandığı qələbənin miqyasını bilməkdən ötürü əleyhimizə xarici ölkələrdə qəbul edilən qərəzli qərarlara, qətnamələrə diqqət yetirmək kifayətdir. Hər hansı bir ölkədə əgər əleyhimizə bundan sonra da qərar, qətnamə qəbul ediləcəksə, heç şübhəsiz bu deməkdir ki, Azərbaycan dövləti cənab prezidentimizin rəhbərliyi altında həmin ölkələrin üzərində də qələbə qazanıb. Çünki Azərbaycan dövləti lokal xarakterli antiterror tədbirlərini öz ərazilərində aparıb. Heç bir ölkənin ərazisinə bir qarış da daxil olmayıb. Bütün qəbul edilən bu qərarlar qətiyyən qəbul edilə bilməz, rədd edilib, atılmışdır və Azərbaycan üçün heç bir təsir gücü yoxdur. Soruşulur, bu qərarı qəbul edənlər Azərbaycanlılar tarixi torpaqlarından qovulanda harda idilər? Xocalı soyqırımı törədiləndə harda idilər? Tarix və mədəniyyət abidələrimiz, məscidlərimiz təhqir olunanda harada idilər? Niyə laqeyd qalırdılar? Azərbaycanlı qaçqınlar və məcburi köçkünlər vaqonlarda, çadırlarda yaşayanda bir sent, bir avro yardım etdilərmi? Etmədilər. Bəs nə üçün bugün bunlar Ermənistana belə qucaq açırlar? Hər şey aydındır, çünki səlib yürüşünün yeni formasını Azərbaycan xalqı, Azərbaycan dövləti, Azərbaycan prezidenti darmadağın edib.